Instagram sosial şəbəkəsində narkotik vasitələrini təbliğ edən şəxs həbs edilib. Instagram sosial şəbəkədə M8700 adlı profil açaraq narkotik vasitələrin qəbulunu təbliğ edən videolar yayan şəxsin Sabunçu rayon sakini Sahib Məmmədov olduğu müəyyən edilib. Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Sahib Məmmədov saxlanılıb. O ifadəsində qeyd edilən sosial şəbəkədə narkotik vasitələrin qəbulunu təbliğ etdiyini etiraf edib. Təyin edilmiş ekspertizaların nəticəsində Sahib Məmmədovun mütəmadə olaraq narkotik vasitə olan qurudulmuş marihuana və psixotrop maddə olan metamfetamini qəbul etdiyi məlum olub. Sabunçu rayon məhkəməsinin qərarına əsasən Sahib Məmmədov inzibati xətalar məcəlləsinin 206-cı maddəsi ilə nəzərdə tutulan inzibati xətanın törədilməsində təqsirli bilinərək bir ay müddətində inzibati tətbiq edilib. Mənim Məmmədov Sahib Rövşənoğlu sosial şəbəkədə canlı yayımda narkot vasitəsini təbliğ etdiyim üçün peşmanam. Azərbaycan xalqından üzr istəyirəm. Bir də belə şey yol verib itib.